Kərbaladayıq. İmam Əbülfəzin hərəmi. Bax, bayrağa baxın. Bu da İmam Hüseynin hərəmi. Bayraqlar eyni tərəfə hərəkət edir. Eyni tərəfə. Amma bayrağın hərəkət etdiyi istiqamətə baxın. İndi küləyə baxın. Ağaçlar da hansı istiqamətə hərəkət edir? Mənə tərəf. Mənə tərəf hərəkət edir ağaçlar. Bayraq isə sol tərəfə. Ağaçların küləyi sağ tərəfə hərəkət edir. Eyni tərəfə də İmam Əbülfəzindir. Bayrağı.